Düşdüyünüz çətin vəziyyətlərdən sizi qanunlarımız çıxara bilər. Sadəcə öz hüquqlarınızı bilmək kifayətdir. 2014-cü ildə Alman vətəndaşı ilə nikah bağlamışam. Keçən ay nikahımız pozuldu, boşandıq. Bugün bu qərar Azərbaycan Respublikasında qüvvədədir. Sizi narahat edən suallarınızı bizə ünvanlayın. Peşəkar vəkillərimiz hər birini cavablandıracaq. İndiki hazırda sadaladığım şərtlər həmin şəxsə aid olunmadan pensiya stajına daxil olunacaq. Bugün saat 15-də Qanunla Bizdə.